Ya Allah, salam hörmətli izləyicilər, hardayıq? Buzovnada, Buzovnanın ən bahalı bir ərazisi. 7 dənə bu belə gözəl evlərimiz çıxıb satışa. Keyfiyyət yüksək, geniş məhəllə, mərkəzi yolun üstü. Dostlar, deməli Buzovnadan Mərdəkana gedəndə sağ istiqamət, mərkəzi yolla, əsas ana yolla 400 metr məsafə. Buyur qardaş, zəhmət olmasa. Dostlar, keyfiyyət bir daha təkrar eləyək, yüksək səviyyədə. Qardaş, bax burada belə maşın saxlamaq üçün yerimiz var. Burada belə bağ yeri saxlanılıb. Gözəl daşma hovuzumuz, baseynamız. Evin hər istiqamətinə keçmək üçün yeri var. Bir dənə qardaş, burada krişaları götürərsiniz. Ən bahalı, yəni bilən bilir də, keyfiyyətdən başı çıxanlar bilir. Hətta pəncərələr belə alüminiumləndir. Yəni burada yüksək səviyyədə kolon, beton, monolit. Bax burada belə ağac əkmək üçün istəsəz meyvə ağacları belə əkərsiniz. Geniş, hə, həyəti də var. Sənəd paket kupçadır. İnşallah daxil olaq evimizə. Bu burada əşyalarımızı qoymaq üçün yerimiz var. Qapıları zat hamısı yüksək səviyyədə. Hə, demək, bura daxil olaq, qardaş. Burada belə yataq otağımızdır. Bu bizim qladovkamızdır. Sanitar qovşağı. Hə, zal, zal qonaq otağı studiya şəklindədir. Ən son dəbdə inşa olunub, tavanın hündürlüyü idealdır. İnşallah ki, qalxaq yuxarı mərtəbəmizə, hətta bura kimi belə mərmərdən istifadə olunub. Qardaş, şeylə daxil oldum. Burada belə geniş bağlı balkondur. Yəni balkon kimi nəzərdə tutulub. Villaların əhatəsi, təkrar eləyim, çox bahalı bir ərazidə inşa olunub evimiz. Hə, demək, burada belə bizim sanitar qovşağımız var. Eynən yataq otağı. Bu bizim növbəti yataq otağı, əşyalarına kimi, kondisionerinə kimi hamısı hazır bir vəziyyətdədir. Gir yaşa evdir. Əşyalarınızı götürün, gir yaşa evimizdir. Demək, bu otaqda ayrı-ayrılıqda bu belə qladovkası var, əşyalarımızı qoymaq üçün yerimiz var. Burada da bizim sanitar qovşağımız mövcuddur. Qiymət 740. Hə, dostlar, qiymət olaraq 840 min manata çıxıb satışa. Kimə maraqlı olsa buyursun 050 798 98 99.